Oktyabrın 9-da Azerfon Metod Məsuliyyətli Cəmiyyətinin yeni baş ofisi istifadəyə verilib. Bu münasibətlə keçirilən mərasimdə Azerfon Metod Məsuliyyətli Cəmiyyətinin baş direktoru Yurgen Pits, Azərbaycan Respublikasının Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənov, Rabitə və İnformasiya Texnologiyaları Nazirinin müavini İltimas Məmmədov şirkətin fəaliyyətini yüksək qiymətləndirib, quruma gələcək fəaliyyətində uğurlar arzulayıblar. Hal-hazırda bilirsiniz ki, Azərbaycan IP texnologiya sahəsində nəinki Cənubi Qafqazın post-sovet məkanının Şərqi Avropanın ən qabaqcıl dövlətlərindən birinə çevrilməkdədir. Artıq Azərbaycan dövləti ciddi, ambisiyalı bir layihə ilə çıxış edərək bu yaxınlarda özünün peş sistemini işə salmaq üzərində ciddi işləyir. Və birazdan biz nəinki Azərbaycan Respublikasında Azərbaycan vətəndaşlarına, eyni zamanda bütün Avrasiya bölgəsinə deməli kabel, sputnik, yayım xidməti göstərə biləcəyik. Və bugünkü bu ofisin açılışı da Norma Vailin Azərbaycana cəmi 5 ilə yaxın bir müddətdə fəaliyyət göstərməsinə baxmayaraq gətirdiyi texnoloji yeniliklər də onun göstəricisidir ki, ölkəmiz, dövlətimiz doğru yoldadır. Bu şirkət həddən artıq texnoloji yeniliyə meyilli bir şirkətdir. Və Azərbaycana 3G texnologiyasında ilk dəfə bu şirkət tətbiq elədi. Və indi hava xətlərində, təyyarələrdə mobil xidmətləri də təşrif edən onun təşəbbüsündə olan bu şirkətdir. Ondan başqa, kifayət qədər şəffaf fəaliyyəti ilə, sosial layihələrə meyilliliyi ilə daha çox informasiya texnologiyası arasındakı ciddi yatırımları ilə fərqlənən bu şirkət sözün həqiqi mənasında Azərbaycanda Azərbaycanın mobil rəqabət sisteminə yeniliklər gətirir. I think this is Bu binayı köçməklə biz artıq yeni bir mərhələyə keçirik. Bizim əməkdaşlarımızın imkanı olacaq ki, əvvəllər köhnə halda olan bir binada texnoloji yeniliklər əldə edəcəklər. Bildirilib ki, 2 milyon 200 abunəçisi olan Nar Mobile şirkətinin şəbəkəsi yenidən qurulub və bu layihəyə 77 milyon manat vəsait sərf olunub.